iki dənə Afranın törətdiyi vəhşidir. Halbuki bu oğlanlar döyüşəndə, o yarışda, falsıda bu oğlanlar palatkalarda yatıb vətən üçün canı fəda verəndə həmin o Afrandan Allah bilir kiminsə şotuna harada gizləmişdir. İkinci Qarabağ döyüşlərində iştirak etmiş və bir gözü ilə bir ayağını itirərək qazi olan əskər müalicə üçün gəldiyi travmatologiya şöbəsinin mühafizəçiləri tərəfindən döyülüb. Sosial şəbəkələrdə yayılan bu görüntülər vətəndaşlar tərəfindən birmənalı qarşılanmayıb. Məsələ ilə əlaqədar heç bir aidiyyatı şəxslər açıqlama vermir. Deməli, bura travmatologiyadır. Travmatologiya gəlmişib, bu qazınızı görsünüz. Ayağı amputasiya olmuş, ağzı gözünü də itirib. Bak, gözünü də itirib. Travmatologiyada hansısa şərəfsiz mühafizəçi tökülüşüb və mühafizəçilə bu qazımızı döyüblər. Yıxıblar yerə, şərəfsiz köpək uşağı. İndi biz də gəlmişik, Afran rəisi hara qaçıb, hara gedib, haradan tapılıb mühafizəçilə, bir də aydınlaşdılar. Tapsınlar, sıradan götürdü mühafizəçilə, gətirib, mühafizəçilə. Bəli dostlar, bu da travmatologiya institutu. Travmatologiya institutunda axıranların elədiyi vəhşilik. Bəli. Vətən uğruna canını fəda edən oğlu igidə qarşı olunan vəhşilik. İki dənə axıranın törətdiyi vəhşilik. Halbuki bu oğlanlar döyüşəndə o yarışda, falsıda bu oğlanlar palatkalarda yatıb vətən üçün canını fəda verəndə həmin o axırandan Allah bilir kiminsə şotuna harada gizləmişdir. Kiminsə şotuna harada gizlənən axıranlardır. Ki, onlar kimsə şotuna gizlənməsələr, onlar bugün burada travmatologiyada axıranı verə bilərlər. Bəli. Qardaşımızın da ki, qazımızın da ki, bir gözü yoxdur. Bir gözünü itirib və bir ayağını itirib. Bəli. Harası, bir saat olar ki, gözləyirik. Bir saat olar ki, hələ ki, nəbzə travmatologi institutunun direktoru, hələ ki, axıranların rəisi bizə bir cavab vermir. Bir cavab vermir. Bir saat, buyur ki, bir saatdir ki, bir saatdir ki, bir saatdir ki, biz burada direktor tapa bilmirik. Travmatologi institutunda biz direktor tapa bilmirik ki, görə buranın yiyəsi kimdir? Bəli. Hansı həkimə də yaxınlaşırsan, deyir, mən direktor deyiləm, mən nə bilim nə deyiləm. Biz bütün hamısı qazilər. Belə bilinməyəcək ki, yoluna deyəcək, həkanı mı nəyək? Sağ ayağı protezdir. Sağ ayağı protezdir. Sağ ayağı protezdir. Bir de gözü, bir de gözünün biri. Gözünün biri. Reisin sağdadır. Bəli. Biz bu institutda nə axıranların rəisini tapa bilmirik, tapa bilmirik. Nə də ki, bu institutun bir direktorunu tapa bilmirik ki, söhbət edir. Həkimlər də ki, maşallah, başı sarı başları heç kimi, heç nəyə fikir vermədi.